Azərbaycan musiqisində obrazlı əsərləri ilə silinməz izlər qoymağı bacarıb. Söhbət, bəstələri ilə insan ruhunun dərinliklərinə nüfuz etməyi bacaran sənətkar Xəyyam Mirzəzadədən gedir. Şəxsiyyətinin bütünlüyü əsərlərinə sirayət edən bəstəkar dünyanın qarışıq ahəngini, çalarlarını musiqinin dili ilə dinləyiciyə çatdırmağı bacarıb. Xəyyam Mirzəzadə Azərbaycan musiqi tarixində öz yeri, öz mövqeyi olan bəstəkarlardan biri olub və onun yaradıcılığı çox özvü şəkildə pedaqoji fəaliyyəti ilə bağlı idi. O, 1957-ci ildə konservatoriyanı bitirib, elə o vaxtdan da konservatoriyada dərs deməyə başlayıb. Qara Qarayevin tələbəsi və dostu olmasının onun həyatındakı təsiri də danılmazdı. Ömrünün yarıdan çoxunu indiki Bakı Musiqi Akademiyasına həsr etməsi də bəstəkarlıq məktəbinin yetişməsindəki ən mühüm addımlarından idi. Xəyyam Mirzəzadə məktəbindən bəhrələnən xalq artisti Sərdar Fərəcov da müəllimini ən xoş duyğularla xatırlayır. Xəyyam müəllim mənim müəllimim olub. Məni kimi neçə-neçə bəstəkarın müəllimi olub. Bugün onun tələbələri arasında nə qədər xalq artisti var, əməkdar, incəsənət xadimi var, əməkdar müəllimi var. Yəni, Xəyyam müəllimin böyük pedaqoji zəhməti hədər getməyib. Lakin o özü həm də görkəmli bəstəkar idi. Bir musiqiçi kimi olduqca böyük zövqi və savadı biliyi var idi. Dünyanın təzadlardan ibarət olduğunu çatdıran əsərlərində həyatı bütün aspektləri, ziddiyyətləri ilə əks etdirirdi. O, sadəcə simfonik musiqiləri, kamera əsərləri ilə deyil, bir çox kinofilmlərə bəstələdiyi musiqilərlə də xatırlanır. Bu gənc yaşlarında Azərbaycanda simfonik musiqiyə görə dövlət mükafatı alan demək olar ki, yeganə bəstəkar idi. Xəyyam Mirzəzadənin demək olar ki, bütün janrlarda opera janrından çıxmaq şərti ilə gözəl əsərləri var. İstər kamera musiqisi olsun, xor musiqisi olsun, simfonik musiqisi qeyd etdik. Ancaq onun kino musiqisi xüsusilə sevilirdi. Sərhədləri aşan əsərləri ilə dünyada tanınan bəstəkarı, Azərbaycan tamaşaçısı onun ömür yolu haqqında çəkilən Xəyyam Mirzəzadə 75 və Bir Ömrün Fəsilləri adlı sənədli filmlə də yad edir. Bizim bəstəkarlıq məktəbinin çox yaxşı ənənələri olub. Onun çox yaxşı təməli olub və o təməl üzərində də bəstəkarlar indi də yetişirlər. Ümid edirik ki, yəni gələcək nəsil özünü bilavasitə Xəyyam Mirzəzadənin varisləri hesab edənlər öz müəllimlərinin, öz əvvəlki nəslin deməli şərəfini uca tutacaq. İz qoymalıdır insan deyən sənətkarı, müəllimi, bəstəkarı 86-cı doğum günündə biz də ehtiramla anırıq. Natavan Abbaslı, Mirzə Abbasov, Nuranə Nur, Səhər Çağı.